Azərbaycanın İnzibati Xətalar Məcəlləsinə edilmiş yeni dəyişikliyə görə magistral yollarda piyadaların vurulmasına görə sürücülərin məsuliyyətə cəlb edilməsi qaydası dəyişəcək. Belə ki, mayın 1-dən etibarən bir sıra hallarda sürücülər məsuliyyət daşımayacaqlar. Bəs insanların bu qaydalara münasibəti necədir? Mövzunu Lənkəranda araşdırmışıq. Nəzərdə tutulan yeni qaydaya görə, əgər magistral yollarda 110 km/saat və daha yüksək sürət həddi müəyyən olunubsa və həmin yolda piyada keçidi olmayan yerdə sürücü piyadanı vurarsa, piyadanın sağlamlığına yüngül zərər dəyərsə, buna görə sürücü heç bir məsuliyyət daşımır. Dəyişiklik onu göstərir ki, bu vəziyyətdə sürücünün təqsirini araşdırmağa ehtiyac yoxdur. Əgər orada bariyer varsa, keçid yoxdursa, şoferlər orada günahkar deyirlər. O keçən adam günahkardır. Onlar da gözləsin öz yollarını, biz də özümüzü gözləyirik, saxlayırıq, keçirlər, hər cürəsində bizi yol veriyorlar da. Yeni qayda piyadaların xeyrinə olmasa da bu əksəriyyətin ürəyincədir. Onlar məsələyə obyektiv yanaşaraq hesab edir ki, yol hərəkəti qaydaları üzrə mövcud vəziyyətləri icra etməkdə piyada özü də məsuliyyət daşımalıdır. Biraz ayıq-sayıq olacaqlar piyadalar ki, yəni başa düşsünlər ki, rolun dalında olan da insandır. İkincisi, necə yəni, qayda var, qaydaya əməl eləmək lazımdır da. Diqqət eləsinlər, özlərinə fikir versin, şofer yazıqdır, özləri yazıqdır, olan da evdə uşaqlar gözləyir onları. Bəzi insanların fikrincə isə bu sürücünün arxayınçılığına və məsuliyyətsizliyinə gətirib çıxara bilər. Piyadayam, keçirəm bu yolu. Burada hansı qayda var ki, mən o qaydaya nə keçim, burada mənə cərimə eləməsinlər. Yoxdur, keçid yoxdur. Tək vətəndaşlardır, sürücülər də maariflərinin aparılmalıdır. Çünki bəzən olur ki, bu sürücü gəlir, işıqforun qabağında dayanmır, keçir ax xəttin üstündən də. Vətəndaş da məcbur qalır, bu keçir yolun ortası ilə keçir yolun o yüzündən. Hazırki qaydalara görə sürəti 110 km/saat olan yolda piyadanın vurulması nəticəsində o yüngül xəsarət alarsa, o zaman sürücü 200 manat məbləğində cərimə edilir. Sürücünün avtomobili idarə etmə hüququ isə bir il müddətində məhdudlaşdırılır. Əfsun Ələsgərli, Hicran Şükürov, Lənkəran.